Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. ABŞ-ın Mərkəzi Bankı funksiyasını yerinə yetirən Federal Ehtiyat Sisteminin növbəti dəfə uçot dərəcəsini 0,0,25% səviyyəsində saxlaması dünya bazarında ABŞ dollarının möhkəmlənməsinə gətirib çıxarıb. Report xəbər verir ki, bu məlumatın açıqlanmasından sonra dollar dünyanın digər valyutaları ilə müqayisədə möhkəmlənməyə başlayıb. Belə ki, avronun ABŞ dollarına qarşı məzənnəsi 1,10-2124 ustör səviyyəsindən 1,10-2043 ustöra kimi geriləyib. Dollar Yaponiya yeninə qarşı möhkəmlənib və 110,07 yenə çatıb. Cömərtdə qızılın bir unsiyasının qiyməti isə 1,02% azalıb və 1837,6 ABŞ dolları olub.